Sual verilir ki, hədisdə insanlara möhtac olmayanı Allah tək kimsəyə möhtac etməyəcək deyilir və hansısa sahabə söz verir ki, bundan sonra kiməsə möhtac olmayacaq. Zəhmət olmasa bu hədisə tam deyəriz. Hədis əsasən müəyyən sahabələrin, orada bir 7 sahabə olur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə beyət edirlər. Beyət edirlər ki, heç kimdən heç nə istəməyəcəklər. Heç kimdən heç nə istəməyəcəklər. Hətta onlardan biri dəvənin üstündə getdiyi halda əlindəki qamçı yerə düşərdisə, yerdə gedən deməzdi ki, o qamçını mənə ver. Halbuki dəvə hündür heyvandır, düşməsi, sonra yer yenidən qalxması ona ağır da çətindir. Bununla yanaşı artıq o beyət etdiyi üçün yenə yerə düşərək özü götürərdi o qamçını. Bunlar beyət eləmişdilər. Və o ki, qaldı insanlara, sözü insanlar bir-birinə möhtac olur müəyyən bir işlərdə. Amma o ki, qaldı istəmək məsələsində, ümumiyyətlə, insan istəməkdən, yəni tam bir zərurət, böyük bir ehtiyac olmadan, yəni istəməkdən çəkinməlidir. Əgər çəkinərsə, yəni Allah Teala ona izzətli olduğu halda, yəni qapıları açır. İzzətli olduğu halda o qapıları açır. Amma kim ki, yəni istəmək qapısını açarsa, başqasından istəmək qapısını açarsa, çox vaxt görürsən ki, yəni o qapı bağlanmır. Bəlkə də 10 il, 20 il, 30 il yəni keçir, hələ insanın yəni halı, vəziyyəti düzəlmir, yenə o halında davam edir. Yəni səbəb də nədir? Səbəb, yəni insan Allahdan başqasına yönəldiyinə görə, başqasından yəni istədiyinə görə.